Köhnələr. Bakıda yenə əməlli başlı leysan yağır. Amma ki, su aydınlıqdır. İndi su mövzusuna əgər gəlib çıxdıqsa, bir dənə reklam eləmək istəyirəm sizin üçün. Yəni bu kommersiya reklamı deyil. Əksinə, sadəcə mən özüm həmən o sudan yararlanıram. İstəyirəm ki, siz də bu sudan yararlanasınız. Yəni doğrudan da çox keyfiyyətli sudur. Onu istehsal eləyəni mən şəxsən tanıyıram. Bax o osmos usulu ilə təmizlənmiş, azonlaşmış, minerallaşmış, ən də əsası onun üstündə o əminniyyət plombu var. Əminlikdir, əmniyyətdir, bilməm necə adlandırılır Azərbaycan dilində. Yəni bu tam şəkildə onu göstərir ki, bu həmən su elə bir ki, rozliv deyirlər də ona da, yəni ki, o doldurulanda o konveyerdə demək olar ki, ona insan əli dəymir. Yəni tam şəkildə robotlaşmış bir prosesdir. Suyun yəni keyfiyyətinə söz ola bilməz. Bax mən nə qədər adama həmən suyu məsləhət vermişəm, hamı çox razı olublar. Hətta mən hardasa dua yeyəsi olmuşam. Yəni ki, mənim üçün dua oxuyublar ki, ay Əli, nə yaxşı oldu ki, sən bizə bunu məsləhət gördün. Bax indi mən sizə də həmən o suyu məsləhət görürəm. İndi öz danışığımdan sonra o həmən o əmniyyət plombu var ha, o bağlanmasını ya. Bax bir onu çəkib sizə göstərəcəm. Onu da vurğulamaq istəyirəm ki, o digər yerlərdə əgər sizin üçün götürürlərsə onsuz. Bilin ki, da o belə də deyək də, necə Həsən Soxdu dəyirmanı. Yəni necə oldu? Basməmmədə eləyib göndəriblər. Allah bilir ki, yəni hardandır o su. Bu isə tam rəsmidir. O Qəbələ Oğuz su kəmərindəndir. Yəni bütün nə prosedurlar lazımdırsa, hamısı necə lazımdır, həyata keçirilib. Bir də onu vurğulamaq istəyirəm ki, heç bir depozit sizdən istəməyəcəklər. Çox operativ şəkildə götürürlər. Sizi dinləməyə hazırdırlar. Yəni bax, valla mən o suyu alandan tam şəkildə çox razıyam. Sizə də məsləhət görürəm. İndi də gəlin mən sizə həmən bax bu əmniyyət plombu harda yerləşir onu göstərim ki, siz də məlumatlı olasınız. Və sözsüz ki, nömrələri də qeyd eləyəcəm həmən o videonun başlığından ki, hara siz müraciət eləyəsiniz. Bax, bayaq dediyim bu əmniyyət bəndi bax bu deməkdir. Görürsüz, alanda su, bax kimdən istəyirsiniz alın, heç qarlı sudan məsələn almasınız da. Baxın görün ki, bu əmniyyət bəndi bunun üstündə olsun. Yəni bu deməkdir ki, bu bütün lazım olan, yəni ki, qaydalara, prosedurlara riayət olmaqla bağlanıb bu su minimal insanın, yəni ki, buna müdaxiləsi ilə, yəni robotlaşmış bir xətt vasitəsilə. Görürsüz? Nömrələr bax burada göstərilib. 55 816 58 16, bir də həmən 77 816 58 16. Amma bu nömrələri mən qeyd edəcəm. Bu qədər alırsınızsa, yəni əmin olun hansı sudan alırsınız. Qəlbdən qəlbə su aydınlıqdır, su bərəkətdir.